Kristal Abşeron 1. Xırdalan şəhərinin mərkəzi. Görürsünüz nə gözəl həyət hissəsi var. Əla bir kompleksdən 44 kvadrat metrlik mənzil təqdim edirəm sizlərə. Təqdimata başladıq mənzilimizin eyvan hissəsindən. Kombi quraşdırılıb eyvanda, qaz sayğacı yerində, hər bir şey qaydasında. Eyvandan keçirik yataq otağına. Belə bir gözəl səliqəli yataq otağı var. Kupçalıdır, kupçası hazır əldədir. Əla bir qiymətə təklif olunur. Baxın bu şəkildə mənzilimizin yataq otağı var. Dəhliz hissəsidir, əsas giriş qapısı. Giriş qapıdan daxil olarkən sağda yerləşir sanuzel. Bütün aksesuarlarla təchiz olunub. 44 kvadrat metrdən ibarətdir, kupçalıdır. Kupça hazır əldədir. İpotekaya tam yararlıdır. Və solda yerləşir mənzilimizin studiyo mətbəxi. Bu şəkildə. Xırdalan şəhərinin mərkəzində yerləşir mənzilimiz. Kristal Abşeron 1 yaşayış kompleksində. Əla təklifdir. Buyurub yararlana bilərsiniz. Şəxsi istifadə üçün kirayə məqsədi ilə alıb rahatlıqla bu mənzili 350-400 manata kiraya verə bilirsiniz. Kupçalı mənzildir, kupçası hazır əldədir. 44 kvadrat metrdən ibarətdir. Mətbəx mebeldə quraşdırıb bu hissədə. Bina 16 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir 5-ci mərtəbədə. Orta blok, orta mənzildir. Əla təklifdir, yəni kiçik büdcəli ailələr üçün yaşamağa çox gözəl bir təklifdir. Biznes məqsədi ilə alıb kirayə vermək üçün əla bir təklifdir. Kupçalı mənzildir, kupçası hazır əldədir. Bir daha baxırıq bu hissələrə, yataq otağı hissəsinə. Və əsas odur ki, binanın həyəti çox genişdir. Yəni bu binanın həyəti çox qəşəng həyəti var. Yeraltı və yerüstü avto dayanacağı görürsünüz. Əla bir şəkildədir, yəni çox gözəl şəkildə. Ətraflı məlumat almaq üçün kanalımıza abunə olursunuz, bizi izləyirsiniz. Sizin də satışda əmlaklarınız, mülkləriniz varsa, buyurub bizə müraciət edə bilərsiniz. Bizi Instagram və TikTokdan izləyə bilirsiniz. Bu günə bu qədər. Dəyərli izləyicilər, növbəti çəkilişdə görüşənədək.